Peyğəmbər sallallahu əleyhi və səlləm dostları, Peyğəmbər sallallahu əleyhi və səlləm əhl-i beyti, ailəsi, sahabələri, bax onları da sevirik. Onların hörmətini saxlayırıq. Peyğəmbər sallallahu əleyhi və səlləmə aid olan, Peyğəmbər sallallahu əleyhi və səlləmə yaxın olan hər bir şeyə sevə belə qısacası belə. Sahabələrdir, peyğəmbər sallalləhü əleyhi və səlləm dostlarıdır. Peyğəmbər sallalləhü əleyhi və səlləm sevdiyimiz üçün onun dostlarını da sevirik. Peyğəmbər sallalləhü əleyhi və səlləm sahabələri ümmətin ən xeyirləridir. Ümmət burada icmalidir və biz onları sevirik və biz onların hörmətini saxlayırıq. Və Əhləbeytidir, peyğəmbər sallalləhü əleyhi və səlləm ailəsidir. Biz onları sevirik, hörmətini saxlayırıq, dəyərini qoruyuruq. Və bu məsələdə də yenə də əhlisünnə olacağıma 2 firqə arasındadır. Bir firqə Rafizilər kimi peyğəmbər sallalləhü əleyhi və səlləmin Əhləbeytini ucaldır, sahabələri isə aşağılayırlar təhkir edirlər, söyürlər, lənət deyirlər. Əl-Beytini çox ucaldırırlar, hətta ilah səviyyəsinə qaldırırlar, dua edirlər və s. Şirkqoşlular düzdür, və sahabələrin önlər bir neçəsi istisna olmaqla çoxunu münafəklikdə, yalançılıqda və, və s. aşağılayırlar. Bir qismi isə sahabələrdən bəzilərinin yüksək tuturlar, amma Allah rəsulunun sallallasam Əl-Beytini aşağılayırlar. Gördün ortanı tutmaq yoxdur. Amma əhli sunnə cemaat, bu məsələdə də orta mövqeydədir. Peyğəmbər sallallahu əleyhi və səlləm əhl-əbeytini sevirik, hörmətini saxlayırıq və eləcə də Peyğəmbər sallallahu əleyhi və səlləm səhabələrini sevirik və etiqad edirik ki, əhli sunnə cemaat etiqadıdır ki, bu səhabələr ümmətin ən xeyirləridir, ən fəziletləridir. Peyğəmbər sallallahu əleyhi və səlləm hədisləri minlərlə ki, "Lə təsubbu əhsabi. Mənim səhabələrimi sevməyin." Subhanallah. Peyğəmbər sallallahu əleyhi və səlləm ki, mənim əshabımı söyməyin. Onlar Peyğəmbər sallallahu əleyhi və səlləmin əshabını söyürlər. Peyğəmbərin açıq aydın əmrinə müxalif çıxırlar. Ləytosu bu əhsabi, mənim əshabımı söyməyin. Uhud dağı qədər deyir. Qızılınız olsa və onu sədaqə versəniz, bu Xədis əzəmətinə bax. Uhud dağı boyu dəyir qızılınız olsa. Onu deyir sədaqə versəniz, mənim sahabelərimin bir ovuc və ya yarım ovucu verdiyi sədaqəyə belə çata bilməz. Gör təhzilətə bax. Və biz nə ilə məşğuluq ona görə peyğəmbər sallallahu əleyhi və səhabələrin hörmətini qoruyub saxlamalıyıq, onları sevməliyik qardaşlar. Həmçinin də əhl-i beytini onların yolunu tutub getməliyik. Onların təbəsini özümüzə nümunə götürməliyik. Onların yolunda getməliyik.